Vətəndaşların həm keyfiyyət, həm də təhlükəsizlik baxımından daha müasir sərnişin daşıma xidmətləri ilə təmini istiqamətində tədbirlər davam etdirilir. Avtobus parkının yenilənməsi diqqət mərkəzində saxlanılır. Bu çərçivədə daha 12 sərnişin avtobusu alınaraq paytaxta gətirilib. Sabunçu və Bakıxanov qəsəbələrini 28 may metro stansiyası ilə əlaqələndirən 49 nömrəli avtobuslar sərnişin daşıma qaydalarına tam cavab verən yeni avtobuslarla əvəzlənəcək. Yeni avtobusların istifadəyə verilməsi ilə gündəli 20-25 min sərnişin axını olan 49 nömrəli marşrut xətti üzrə sərnişin daşımanın keyfiyyəti xeyli yaxşılaşacaq. Laf yaxşı oldu həqiqətən ki, yəni dəyişilməyi, həm artırmağı, tez-tez gəlib getməyi. Çünki hər səhər dərsə də 49 ilə gedirəm, gələndə də. Təzə avtobuslar çox gözəl işləyirlər hamısı. Burada köy əgər keçsə laf yaxşı olar. 49 nömrəli marşrut xəttindəki nəqliyyat vasitələrinin bir qismi isə 161 nömrəli xətt üzrə sərnişinlərin istifadəsini veriləcək. Beləliklə, Suraxanı rayonu ilə Hövsan qəsəbəsi arasında hərəkət edən avtobusların nağdsız ödəniş sistemində müşahidə olunan problemlər aradan qaldırılacaq. Avtobuslarda fiziki imkanları məhdud şəxslərin səyahət etməsi üçün də bütün uyğun şərait mövcuddur və bu avtobusların xəttə buraxılması ilə 49 nömrəli müntəzəm marşrut xətti üzrə sərnişinlərə göstərilən xidmətin keyfiyyəti daha da artırılacaq. Yaxın günlərdə daha bir neçə özəl daşıyıcı tərəfindən müasir avtobusların xəttə buraxılması planlaşdırılır. Rauf Məmmədov, Niftullah Məmmədli, Həmid Əhmədli, Bağır Kərimov, ASTV Xəbər.